Bunları biz bura sadəcə hərəsin bir, hər üçünçdən bir şurub oyuna bağlamışdıq. Yenə də açaq. Görə həmən yerlərindən qabların, yem qabların həmən yerlərində orada dəyişdirmişik. Baxın nə vəziyyətdədir bura. Yeni tökürlər yeri. Göstərici əla. Yəni bu qaydada olsa çox gözəl olacaq. Biraz çətinlik çəksin yemdə, yem yeməkdə. Amma yerə tökməsin də, belə deyək ki. Salam hörmətli izləyicilər, yenə bir bıldırçın videosuna sizlərin qarşınızdayım. Bir öncəki videoda bu yem qabları sizlərə demişdim. İnşallah onları da ki, çox gözəl rəylər yazdınız. Hər sizə təşəkkürümü bildirirəm. Yəni belə bir yem qabı düzəltdik. Sırf bildirçin üçün. Baxın 3 ədəd. Çox xeyri olacaq inşallah. Bildiriniz kimi bura bildirçinlarımız yemləri buralara tökürdü. Yəni bu alçıban profil belə deyib, alçıban profilindən düzəltmişdi. Bunları yerə tökürdü. Yediğindən çox da yerə tökürdü iş oradadır. Ona görə də bunları məcbur belə bir yem qabları ilə əvəz eləyəcəyik. Çox gözəl düzəltdi ustamız da. Zaklevkaladı bizim üçün. Baxın, belə bir şey eləyibdi buranı. İşıqat eləyibdi buranın. Plus belə çıxıntısı da var. Plus da öz üzərinə də qatlayıb qalın olsun. Yəni əylimə şansı olmasın tam. Buranı da içərisini də göstərim sizlərə. Buranı da bu heyvanın yem yediği yer. Baxın. Plus belə qatdır. Plus buradan da aşağı, yarım santimli aşağı. Plus bir balaca da içəri əyib ki, bu heyvan yemi çölə vura bilməsin. Yəni nə qədər istəsə də yemi çölə vura bilməsin. Yaxşı dəmirdən də düzəldib ki, həqiqətən qalın dəmirdir. Baxın, birləşən yerlərindən də zaklöv qalıbdır. İnşallah indi əgər vaxtınız varsa videonun sona qədər izləyin. Yenə də dəyərli fikirlərinizi yazın, mütləq yazın. Elə videonu da bəyənin, bəyənənlərə də çox dərin təşəkkürümü bildirirəm. Allah hər kəsdən razı olsun. Allah hər kəsin ürəyinə görə versin inşallah. Əgər vaxtınız varsa mən bunları bura bağlayacağım. Sizlər də sona qədər izləyin. Sonra bildirçinlarımız bunların içərisindən görək necə yem yeyir. İnşallah onu bir-bir müşahidə edək. Bunları biz bura sadəcə hərəsin bir, hər üçünçdən bir şurub oyuna bağlamışdıq. Yenə də açaq. Görək həmən yerlərindən qabların, yem qabların həmən yerlərində orada dəyişdirmişik. Mənim fikrim gəl, düz gələrlər ora. Düz gəlsələr çox yaxşı olar. Çünki bildirsinlər həddini artıq, yəni yenə deyirəm, yediklərindən çox yerə tökürdülər. Bir də bunlara bildirçin yumurta yemi verirəm. Hansı yem verməliyəm? Onu da yazarsınız mütləq şərt bölməsinə. İnşallah görək ölçülərimiz düz gəlsin. Səhv eləmirəmsə düz ölçmüşdük. Bağlamaq üçün biraz problem olacaq. Çünki bunun buranı bağlayacaq. Buradan belə görək necə bağlayacaq. Çox qəşəng oldu. Görək bu tərəfi yaxşı alındıra bildik. İnşallah bu tərəfi də elə alındırsaq yaxşı olacaq. Bu tərəfi yaxşı bağlaya bildik. İndi bu tərəfi də çünki heç bir cür bu düz gəlmir. Baxın belə bağlamalıyıq. Çox əla oldu. Hətta bildirçinlərimiz burada yem yeməyə də çalışırlar. Yem yoxdur. Bunu tam belə qaldıraq da biraz qaldırsaq girərlər bunlar bunun içərisinə biraz. Bura biraz yem təçək, biraz müşahidə edək. Göstərici əla. Yəni bu qaydada olsa çox gözəl olacaq. Biraz çətinlik çəksin yemdə, yem yeməkdə. Amma yerə tökməsin də, belə deyək ki. Mağızları rahat çatır yemə. Baxın buradan da çəkək. Belə də hamısı yeyirlər demək olar ki. Digər gözləri də düzəldək, belə deyək, digər qalıqları da möhtəşəm oldu. Mənim fikrimcə qəşəng oldu. Bu
Bunu da indi çıxardıb düzəldəcəyik. Əla oldu. Ta yemi yetərincə yeyin, yerə tökməyin. Baxın, nə vəziyyətdədir bura. Yemi tökürlər yerə. Keçik. Digər qalotumuzu da belə deyək, düzəldək. Şöp, bu da hazır. Buranı da hazır elədik. Yemi tökək bir. Qarımız nə reaksiya verir? Ona bir baxaq. Maşallah, burada da hamısı rahat. Bunlar anaçlardır. Anaçlardır. Bunların da hamısı rahat yemək çatdılar. Ölçülən hamısı standart idi. Sırf bildirçinin yemi, belə deyək, yem qapısıdır. 11 santim. Səhv eləməncə 7 santim. 6 santim. Ucalığı 1 santimin yarım santimi. İnşallah indi aşağıdakı da gözü quraşdıraq. Belə deyək, bunlar da rahat yemlərin yesin. Taxtamızı çatdatdı. Yəqin ki, bu problem olmaz. Elə də bir ağırlıq daşımır bu. Taxtanı çatdatdı buradan. Problem olmaz. Bunun yerinə də bir şurup vurarıq. Şurubumuz çoxdur. Əl oldu. İndi bunlara da yem qoyaq. Şurasına göstərirlər. Bunlarda da nəticə yaxşıdır. Bir yerə düşməsə yaxşıdır. Süt rahat çatırlar. Hə, bu setkanı bir az düzəldim. Rahat yemlərin yiyə bilirlər. Hər kəsə təşəkkür edirəm. Fikirlərinizi yazdığınız üçün həqiqətən də çox gözəl oldu. Artıq bir balaca da olsun yerə yem düşməyəcək. Yem qablar mənim üçün çox belə gözəl də alındı bura. Yerlərin ölçüsünü tam da vermişdim. Bildirçinlarımız da rahatdır. Yerləri də çox rahatdır burada. Işıqlana bir dənə çarə düzəldib ışıqlarını da düzəltsəydik. Bir də su qablarını da çölə çıxatsaq bunların əli olacaq. İnşallah fikirlərinizi yazarsınız şəhər bölməsinə. Necə oldu bunların yem qabları da? Baxın, nəticə budur. Göz qabağında nəticə. Bu qədər. Hər kəsə təşəkkür edirəm. Vaxtınızı ayırıb izlədiyiniz üçün.